Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlum makindoji. Nə qədər bu makindoji demək olar, ay oğul, bu xırda xuru şalverdən əl çək. Nə görmüşsən bu xırda xuru çırcındır da? Naski, naski dirijatil. Nə bilim, qalıstuq, qalıstuq dirijatil. Adan əyvə lazımdır axı. Hə, qıstaçı, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif hələ asmerilsə mənim özümə bu günləri, fransuz ki qalıstuqun yerinə ərəb ki qalıstuq itəliyim. Mənə ha bu, mən ölüm, məni nervdən 100 kilometrdə gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki, akajvıtsa bu heç ərəb ki də deyil. Nə bilim, nə zibilis kidir. Belələrinə nə ad vermək olar? Qrabitel, tüfeyli. Amma heç bir vicdansız, alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın yoru üçün fransuz qiydi. Yalansa fransuz qi ilan vursun dilindən. Qurban əmi düz deyir, kollektivin qeydinə qalmaq lazım. Sən qəllətim elə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Sən öz dərdimə qal, bildin? Hələ mən səninlə sonra danışacaqam. Yoldaşlar, keçirik öbürü məsələyə. Nə oçin? Nə oçin? Vajni məsələyə. Başa düşdünüz? Məni narahat eləyən odur ki, bizim bu saat işimizin razgar vaxtıdır. Rəhmətliklər yığın məni boğaza. Kimlər? Hala rəhmətliklər deyəndə bu rəhmətliklərin qovum ağrəbəsini, müştərilərimizi deyirəm. Ağabalanın üçü, Həmdullanın qırxı, bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət edir. Kişi ölməyib hələ, böyük oğlunun kişi toyun deyirəm. Allah mübarək eləsin. Allah mübarək eləsin. Çox sağ olun, çox sağ olun. Cama şirfərən saxlayır, bu nədə? Gətlər bunu getirin, getirin, getirin. Atamın yadigarıdır, axı. Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə Sroçinin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, ətaz etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən haradan biləydim ki, ölükün ağzı açıqdım. Əgər mən ölükü görmüşəmsə, mən elə onun içində bastırsınlar. Tutalım sənin özü bastırmaq istədik. Və sənin o meydivi aparmaq üçün transfer lazım olmayacaq. Səni nə ilə bastıraq, ay? Sizin interesinizdə girdim də. İnteresini bizim obş işimizdən başqa mənə interesini heç nə ola bilməz. Onu bir dərfəli sırğ edin takım qulağınıza. Taksi də bizə maşın lazımdır. Haradan tapırsız tapın. Bildiniz? Qaldı paşanın.